27-sində Azərbaycan İncəsənətinin inkişafı və təbliği ilə məşğul olan Yarat Qeyri-Kommersiya Təşkilatının 1-ci 012 Bakı Public Art Festivalı çərçivəsində gənc rəssam Şərqiyə Rəhmanlının gələcəyə qayıdış əsəri təqdim edilir. Təqdim olunan əsər festival çərçivəsində sonuncu layihədir. Azərbaycan Dövlət Akademik Opera və Balet Teatrının qarşısında təqdim olunan layihə canlı performansdan, tikinti körpücüklərində balerinaların rəqsindən ibarətdir. Bu mədəniyyət ocağının öz aurası, memarlıq zərifliyi, teatrın balet truppasının və tamaşaçıların sevgisi ilə formalaşmış mənəvi məkanı var. Rəqs edən balerinalar intizar və nostalji simvoludur. Onlar şövqlə çalışmaq istəyir. Bu tikinti torları bu real durumla barışa bilmirlər. Proyektin konsepsiyası isə opera baletin tikilməsi ilə bağlıdır daha çox. Burada Azərbaycan milyonçusunun opera müğənnisinə aşıq olub və onun sayəsində bu binanı 8 ay müddətində tikdirməsi ilə bağlıdır. Və beləliklə qənaətə gəlirik ki, opera balet teatrı Azərbaycanda sevgi simvolunu göstərir. Şərqiyə Rəhmanlı Azərbaycan Dövlət Rəssamlıq Akademiyasının 2-ci kursunda təhsil alır. O, Yarat Qeyri-Kommersiya Təşkilatının Artım adlı proqramının dəstəyi ilə festivalda iştirak hüququ qazanan ən gənc rəssamdır. Həm tanınmış, həm də yeni fəaliyyətə başlayan 21 rəssamın iştirak etdiyi 012 Bakı Public Art Festivalı çərçivəsində təqdim olunmuş əsərlər sentyabrın 1-nədək Bakı şəhərinin müvafiq yerlərində nümayiş olunacaq.